Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Zorla əllərindən alınaraq Şərurlu İsfəndiyara hədiyə edilən restoranı Pənahov qardaşları geri ala biləcəkmi? Naxçıvan hadisələri ölkənin gündəmini zəbt etməkdə davam edir. Muxtar Respublikadan gələn xəbərlər, Talıbovların fəaliyyəti ilə bağlı yeni məlumatlar müzakirə mövzusu olaraq qalır. Bu arada Valyuta Azın redaksiyasına Naxçıvanda baş verməyən, amma Naxçıvanla, daha doğrusu Vasif Talıbovun oğlu Rıza Talıbovun biznesi ilə bağlı daha bir xəbər daxil olub. Bu dəfə mövzu uzun müddət adı müxtəlif qalmaqallarla hallanan Flamingo restoranıdır. Söhbət restoranın əsas sahiblərindən Laba ləqəbi ilə tanınan sədərək, Gömrük Komitəsinin keçmiş rəhbəri Mübariz Pənahov və onun qardaşı Səfər Pənahovun əlindən zorla alınıb. Flamingo restoranı Rıza Talıbova hədiyə edilir.